söhbət açmış baharıma. Baxma milə bir də keçim öz diyarıma. Boy mən yenə söhbət açmış baharıma. Baxma milə bir də keçim öz diyarıma. Bol bəhrəli Muğan düzü, Mil düzü, Şirvan düzü. Gəl, gəl, dirşən Azərbaycan. Səfalıdır göyünə, səfalıdır hər yanı gülşən Azərbaycan. Hər damlası layla çalan göz əsəri var. Hər ulusu nəğmə bulan bir şəhəri var. Keçdim yenə çiçək çiçək hər mahalından. Öz yurdumun doymaz ürək yüzü salın. Şirvan düzü, gəl, gəl, dirşən Azərbaycan. Hər günlər şəfalıdır, göy günlər səfalıdır. Hər yanı gülşən Azərbaycan. Xoş gəlmişsən. Adını deyərmin bizə? İsmail Osman. Süphan, neçə yaşındasan? 10. 10 yaşında. Süphan, bax sən indi məsəl üçün ifa elədin də bu mahnı. Sən özün-özündən, yəni ifandan razısan? Bəli. Razısan. Əhsən sənə. Əhsən. Bu, razı olmaqla çox yaxşıdır. Bu, özünə əminliyin yaxşıdır. Amma bu səsdə olan vibrasiyalar, bu həyəcandan o səsin titrəmələri, mən düşünürəm ki, biraz da yaxşı hazırlaşıb, inşallah gələn il gələsən. Bir iki dənə detonlar oldu, sonra zillərdə bir iki problem oldu. Amma bunlar düzələn şeylərdir. Bunları düzəldə bilərsən. Növbəti dəfə bundan qat-qat yaxşı çıxış eləyə bilərsən. Əlbəttə ki. Sağ olun. Haradan idi? Sənə uğurlar arz edirik, Süphan. Haradan? Gəncədən. Gəncədən. Bütün gəncəllərə bunlar. Gəmin alım salamlar. Ah, gəncəli! Süphan, Süphan, bir dəqiqə. Yaxşı da, olmadı ki. Biz ağlamırıq axı. Ağlayırsan sən. Qadan alaram sən. Nağaysan. Nağaysan sən. Yaxşı da. Söv. Süphan! Sən ağlasan, biz öyrəcəm. Süphan! Süphan! Yaxşı, Süphan, yaxşı. Sakitləşin. Bax, Süphan, biz indi sənə yalan danışa bilmərik. Həqiqətən də çox güclü rəqiblər var. Bu məqam da var. Bu məqam bizə təsir etdi sənə dönməyə. Yəni, axırda burada bir nəfər qalacaq. Yəni, ələnə. Həm də ki, mən düşünürəm ki, bu ilk bizim müsabiqəmizdir. Hamı sənə alqışlayır, bax. Leyla da bizə qoşuldu. Leyla xanımcın! Bütün səs Azərbaycan buradadır. Süphan! Süphan, sənə bax, belə bir gözəl xatirə qalacaq. Buradan yola salırıq, Leyla ilə bir yerdə. Alqışlarınızdan! Mən deyəcəm, bir balaca mikroinfark keçirdim, elə bir şey istəyirədim əsələ. Belə, çıx bir dənə səs gəldi bu tərəfdən. Bu da Süphan. Əlbəttə ki, mən bu andan istifadə eləməliydim və mütləq Süphanın yanında olmalıydım. Mən belə dönəcəm. Titanik kimi var, belə. Zarafat, aşkar çox güclü uşaqlar var. Çox güclü səs imkanı olan iştirakçılar oldu. Hətta bəzilərinə dönmədikdə. Yəni, bunu nəzərə almaq lazımdır. Oxumaqda hərdən baxsan ki, problem yoxdur. Yəni, yaxşı da oxuya bilər. Sadəcə olaraq, sənin komandanın bu nə dərəcədə lazımdır, real baxanda? Hə. Yəni, nə dərəcədə axtardığın səsdir? Yumuşaq ürəkli olub, hamını seçsək, yəni bu qanuna zid gedirik. Yəni, belə bir format yoxdur yarışmada. Cəmi 15 nəfər seçə bilərik və bu 15 nəfər
fərqli olmalıdır, özünə məxsus olmalıdır. Çox heyif ki, belədir. Neyini, neynəmək olur? Nə düşünürsən, səhnə necə idi? Yaxşı. Bu belə bir məşq idi, hə, Süphan? Gəl bunu belə qəbul edək. Bu məşq idi. Sən gəldin və bizim ürəyimizi bir az da açdın. Biz hamımız burada belə göy rəngi bürünmüş dayanmışdıq. Sən gəldin, bir işıq saçdın bizim. Yalnız xanımlar dayanmışdıq burada. Gəldin bir bəyəfəndi olaraq. İnandırdın ki, hər şey yaxşı olacaq, hə, Süphan? Bəli. Allah hər zaman sənin köməyin olsun. Və İctimai Televiziya sənin yolunu gözləyir. Tamam? 5. Uğurlar.